Ukrayna Silahlı Qüvvələri son bir həftə 10 gündür ki, Xerson şəhərinin dairəvi yolundadırlar. Yəni şəhərin girişindədirlər. Artıq 10 günə yaxındaki Ukrayna ordusu Xersonun girişindədir. Onlar şəhərə atıcı silahların atəş məsafəsində dayanıblar. Bu sözləri Kanal 13-ün efirində yayımlanan açıq söz verilişində Kiyevdən canlı bağlantı ilə Ukrayna Zabitlər Birliyinin Mərkəzi Nəzarət və Təftiş Komissiyasının sədri və Ukrayna Radasının eksperti Elxan Nuriyev bildirib. O, Xersonda olan son durumla bağlı məlumat verib. Həmçinin əlavə edib ki, ordu Zaporojye və Nikolayev istiqamətində Xersona doğru 15 kilometr irəliləyib. Bəzi magistral yollar da hazırda Ukraynanın nəzarətindədir. Ətraflı öz dilindən dinləyək. Cənab prezidentimiz, bizim prezidentimiz Vladimir Aleksandr Zelenski birbaşa efirdə idi. Oradan deməli silahlı qüvvələrə, Ukrayna silahlı qüvvələrinə göstəriş verdi ki, cənub regionumuzu azad etmək əmri verirəm. Deməli, vəziyyət bildiyiniz kimi tanışmışdıq sinefirdən də. Donetsk, daha doğrusu Lugansk vilayətindəki Severodonetsk, Lisiçansk istiqamətində düşmənin 25 batalyon taktiki qrupu Çevrovo bataqlığa çəkilmişdi. Ukrayna silahlı qüvvələri son bir həftə 10 gündür ki, Xerson şəhərinin dairəvi yolundadılar. Yəni şəhərin girişindədilər. Atəş məsafəsində, yəni atıcı silahların atəş məsafəsindədirlər. Amma dinc əhali, mülki insanlar arasında deməli itişlər olmaması üçün belə deyək, total mühasirə və hücum əməliyyatları həyata keçirmirdilər. Ancaq yerli partizanların, yerli müdafiə qüvvələrinin köməyi ilə, deməli, dönənləri yəqin bildiniz, Rosqvardiyanın kazarması, deməli, məhv edildi Xersonda, əsas qüvvə olan Xersonda, yəni Rosqvardiya, bildiyiniz kimi, Rusiyada daxili qoşunlar funksiyasını həyata keçirir. Yəni, güya Xersonda qayda-qanuna nəzarət edən silahlı qüvvələr, kazarmaları deməli dağıdıldı, bir baş pozuqluq da yaranıb. Deməli, gələn məlumatlar bunu göstərir ki, əgər Zaqrad Atriyat deyirdilər ikinci dünya müharibəsində, Stalinin metodlarından idi, arxadan ki, qaçanları güllələmək üçün NKVD-nin xüsusi dəstələri var idi, o irəli gedənləri, yəni geri qayıtmaması üçün. Yəni, belə bir təxminən belə bir vəziyyət yaranıb. Xersonun şimal istiqamətindən Zaporojye tərəfdən də deməli Ukrayna silahlı qüvvələri hardasa 15 kilometr Xersona tərəf irəliləyiblər və qərb istiqamətindən, Nikolayev istiqamətindən, Odessa belə deyək ki, hamı başa düşsün. Yəni Xerson iki tərəfdən tam blokadadadır. Ukrayna silahlı qüvvələri tərəfindən və əsas magistral yollar da, Xersona gələn yollar da deməli müəyyən mənada nəzarətdədir. Həm də son günlər gələn silahların ki köməkliyi sayəsində, dəqiq silahların, yeni o texnologiyaların olan silahların köməyi sayəsində inşallah yəqin ki Xersondakı işğalçılardan təmizləmə əməliyyatı Donbasdan daha tez, yəni mən tarixi Donbas deyirəm də, həm Lugansk vilayəti və ya Donetsk vilayətinin daha çox, daha tez olacaq.